Uşaqlar, biz bilirik ki, almanın toxumları almanın içində olur. Bu toxumlar almanın daxilində nazik pərdə ilə örtülüblər. Biz onu yemirik. Amma mən yirəm. Hələ meyvə yalancı almadır. Meyvə yalancı bəhərdir. Buna görə də xiyar yalancı tərəvəzdir. Alma isə yalancı gülə meyvədir. Gülə meyvə yox, bəhər. Alma gülə meyvə yalancı bəhərdir. Yalancı gülə meyvə bəhərdir. Müəllim, siz düz demirsiniz axı. Uşaqlıqdan bizə deyirlər ki, müəllim hər zaman haqlıdır. Hər kəs özünün ibtidai məktəbdə, birinci sinifdə oxuduğu illəri xoş xatirə kimi anır və bu xatirələrdə ən əzizi yeri əlbəttə ki, ona sevgi və qayğı ilə qələm tutmağı, yazı yazmağı, kitab oxumağı öyrədən müəllim tutur. Mən Magi Rəhman, siz Magilara hər il sevə-sevə qeyd olunan bu əlamətlər gün haqda məlumat verəcəm. Belə ki, oktyabr ayının 5-də 1966-cı ildə UNESCO və Beynəlxalq Əmək Təşkilatının birgə təşkilatçılığı ilə çağırılan konfransda müəllimlərin peşə fəaliyyətinin şərtlərini təyin edən müəllimlərin statusu haqqında adlı ilk beynəlxalq sənəd imzalanıb. 1994-cü ildən isə həmin tarix UNESCO tərəfindən Ümumdünya Müəllimlər Günü kimi təsis edilir. Bugün müəllimlər öz peşə bayramlarını keçirirlər. Hazırda bu bayram dünyanın 100-dən çox ölkəsində, ümumdünya səviyyəsində qeyd olunduğu halda, bəzi ölkələrdə müxtəlif tarixlərdə ayrıca olaraq milli səviyyədə müəllimlər günü kimi qeyd edilir. Məsələn, müxtəlif əlamətdar hadisələr əsasında Albaniyada 8 mart, Cənubi Koreyada 15 may, Argentinada 11 sentyabr, Çində 28 sentyabr, Özbəkistanda 1 oktyabr, Türkiyədə 24 noyabr tarixlərində müəllimlər günü qeyd olunur. Müəllimlər yeni cəmiyyət quruculuğunun memarlarıdır. Gələcək gənclərin, gənclər isə müəllimlərin əsəridir. Yeri gəlmişkən, əziz müəllimlər, bayramınız mübarək. 2 Dəftarı. Hazır, hazır, hazır.